Salam, mən də Simət Aynət xanım. Çox təşəkkür edirəm dəvət üçün. Zəhmət olmasa, əziz iştirakçılarımız, bir dəqiqə Aynət xanım, çox sağ olun. Əziz iştirakçılarımız, çox da xahiş edirəm. Sizdən səsləri atmayın, yəni təlimizinizə mane olmuyor. Aynət xanım, kim? Sözü olsa, səsi artıq müraciət edə bilər, aydınlıq gətirəcəkdir, suallarınızın cavabını verəcək. Hər birinizi xoş gördük. Dəvət üçün təşəkkür edirəm sizə, Mətanət xanım. İnşallah ki, bugünkü mövzumuz hər biriniz üçün faydalı olar və burada öyrəndiklərinizi həyatınıza tətbiq edərək gözəl nəticələr əldə edərsiniz. Səslər bağlayaq. Adminliyi mənə verin, mən bağlayım. Kompüterin anam mən. Kimdə? Kimdə sağ olun? Hə, çox sağ olun, yanlarda. Sağ olun. Adminliyi verdim sizə, siz bağlayın. Tamam, baxıram. Nə bilim, heç şirkətdən gəlmiş belə kom. Aha, bütün səslər bağlandı düşünürəm ki. Bir daha hər birinizi salamlayıram. Mən Aynur İsmailova, yaşam koçuyam. Bugün sizinlə münasibətlərdə xətalar mövzusunda danışacaq. Əvvəl istəyirəm sizə suallar verim, sonra isə mövzuya keçid edəcəm. Burada olanlar, burada olan iştirakçılar, ümumiyyətlə bugünkü mövzumuz əsasən ikili münasibətlərə aiddir. Sizin münasibətiniz var mı ümumiyyətlə? Fərqi yoxdur, ailəli ola bilərsiniz, nişanlı ola bilərsiniz və yaxud da sevdiyiniz insan ola bilər həyatınızda. Burada olanlar, münasibətiniz var mı sizin? Yaza bilərsiniz, bəli və yaxud da xeyr, plus minus qoya bilərsiniz. Aha, bəli, ayrılmışıq var. Yoxdur. Aha. Bəli, yoxdur. Ailəliyəm. Varlığı ilə yoxluğu bilinir. Bəli. Aha. İndi sizə növbəti sualımı vermək istəyirəm.
Münasibətinizdən məmnunsuzmu və münasibətinizdə sizi nələr narahat edir? Bəli, bəli. Hələ ki məmnunam, əla. Çarəsiz deyərkən Dudayna xanım. Nədən məmnun deyilsiniz? Münasibətinizdə nədən məmnun deyilsiniz? Dəyər göstərmir, aha. Çətin yollardan keçdim, mən də çarəsiz. Çarəsiz ümumi anlayışdır da, məmnun olmadığınız nədirsə onu qeyd edə bilərsiniz. Bitirdim. Bu sualları sizə niyə verirəm? İstəyirəm ki, burada sizdə fərqindəlik yaransın. Və mən mövzunu sizə danışdıqca, siz öz münasibətinizi analiz etməyə bacarasınız. Və burada hansı xətalara etdiyinizin fərqində olasınız. Əgər düzəltmək mümkündürsə, bunları düzəldəsiniz. Düzəltmək mümkün deyilsə də, artıq bir qərar verəsiniz. Məlumunam, ən çətin narsist biri ilə münasibətdə olmaqdır. Elə bil ki, üç bucaq var. Fikir ayrılıqları çox olur. Aha. Münasibətinizdə məmnun olmamanızın səbəbini nədə görürsünüz? Bu sizin özünüzlə bağlı da ola bilər, qarşınızdakı insanla bağlı ola bilər və yaxud da ətrafla da bağlı ola bilər. Görüşə bilərsiniz fikirlərinizi. İkimizdə də məncə. Ola bilər ikinizdə də olsun. Bəs nədir? İkinizdə də münasibətinizin məmnun getməməyinin səbəbi nədir? Hansı davranışdır? Hansı düşüncədir? Hansı ünsiyyətdə olan problemdir? Bunun bir fərqindəsizmi? Ümumiyyətlə, hər bir şeydə fərqindəlik çox önəmlidir. Bəzən biz problemləri görürük, amma onların səbəbini görmək istəmirik. Belə olanda biz hər yolu axtarmağa çalışmırıq. Sadəcə olaraq şikayət edirik, sadəcə olaraq narazılıqlarımızı dilə gətiririk və bu şəkildə də davam etməklə heç bir nəticə əldə olmur. Münasibətimiz elə necə problemlidirsə də o şəkildə də davam edir. Amma əsas nə olmalıdır? Münasibətdə olan problemləri ortaya çıxartmaq, həmin o problemlərin qaynağını tapmaq və onların həll yolunu tapıb hərəkətə keçmək, o problemlərin həllini düzəltmək və beləliklə də münasibətimizi yoluna qoymaq. Bir müddətdən sonra qarşı tərəfdə soyuqluq yaranır. İstəyirəm yaxşı olsun hər şey, mehribançılıq xoşlayıram, amma hər zaman əksini görürəm. Sizcə buna səbəb nədir, Könül xanım? Bəs necə düzəlmir? Düzəlmir. Baxın, bu sadəcə olaraq qurban bilincində, qurban şuurunda olmaq deməkdir. Burada biz həll yolu axtarmırıq, sadəcə şikayət edirik. Düzəltmək üçün nə etmirsiniz düzəltməyi? Bəlkə doğru yolla getmirsiniz, yolunuzu müəyyənləşdirin. Əsəbləşəndə bəzən bir-birimizi başa düşmürük, əsəbimiz soyuyandan sonra isə səhvimizi başa düşürük. İnsanın xarakterindədir. Özünə demişəm, başa salmışam, xeyri olmadı. Aha. Problemlər çoxdur, səbəblər çoxdur. İndi gəlin, mən sizə mövzunu biraz açım və siz məni dinləyin. Dinlədiklərinizin öz münasibətlərinizlə bağlı da nəticələr çıxarda bilərsiniz. Və danışıb bitirdikdən sonra yenə də hansısa sualınız olsa, hansısa əlavələriniz olsa, söhbət bölməsinə də yaza bilərsiniz və yaxud da kim istəsə səsli şəkildə də fikrini bildirə bilər. Ümumiyyətlə, münasibətin uğurlu olması üçün münasibətdə olan iki insanda uyğunluq olmalıdır. Nədəsə uyğunluq olmalıdır ki, bu iki insan münasibətə başlayır.
Münasibətə başlamaq əslində asandır. Hər insan bir münasibətə başlaya bilər. Yəni, bu problem bir şey deyil. Biraz birindən xoşun gəldi, biraz hansısa xasiyyəti xoşuna gəldi, hansısa görünüşü xoşuna gəldi. Sən onunla bir münasibətə başlayırsan. Əsas məsələ münasibəti davam etdirməyi bacarmaqdır. Bunun üçün də sən birinci özünü yaxşı tanımalısan, nə istədiyini bilməlisən, münasibətdə nələrə önəm verdiyini bilməlisən. İkinci isə qarşı tərəfdən onun xarakterini analiz etməyi bacarmalısan, onun düşüncə tərzini analiz etməyi bacarmalısan və onunla özündə bu uyğunluqları görməyi bacarmalısan və düşünməlisən ki, mənlə o uzun bir yola çıxa bilərikmi? Bu bizdə mümkündürmü? Əgər görürsənsə, səninlə münasibətdə olduğun insanda ən azından bir 50%-dən çox, nə bilim 60%, 70% uyğunluq varsa da, artıq sən bu yolu davam etdirməyə çalışırsan və arada olan hansısa bir mənfi hallar olanda da onları da yoluna qoymağa başlayırsan. Amma yox, sən münasibətə başlayanda görürsən ki, sizin aranızda uyğunsuzluqlar çoxdur. Sizin aranızda problem yaradan məsələlər çoxdur. Və hər dəfə bunları altdan alırsan, altdan alırsan və beləliklə də nə baş verir? Artıq münasibətdə getdikcə daha çox problemlər yaranmağa başlayır və belə olanda isə artıq münasibət neynir? Uçuruma getmiş olur. Bəs biz nə edək? Biz əvvəl dediyim kimi münasibətimizdə düzgün analiz etməyi bacarırıq. Nəyi düz, nəyi yanlış etdiyimizin fərqində olur. İndi isə mən sizə münasibətdə olan bir neçə xətaları deyəcəm. Baxın sizdə öz münasibətinizə, baxın görün sizdə bunlar varmı. Münasibətdə xətalar nədə yarana bilər? Düşüncələrimizdə, davranışlarımızda, həmçinin bizim hərəkətlərimizdə, yəni əməllərimizdə və ünsiyyətimizdə. Bunların hər biri əslində bir-biri ilə əlaqəlidir və bunlar hər biri bir-birini tamamlayır. Bu xətaları biz aradan qaldırmağa bacarsaq, münasibətimiz də yavaş-yavaş yoluna düzələr. İndi gəlin bir neçə xətalar haqqında danışaq. Birincisi, əgər bizim münasibətimizdə hər hansı bir problemli bir məsələ baş verirsə, nədəsə aramızda narazılıq olursa, bəzən insanların çoxu bu problemi həll etmək üçün heç nə etmir və bunun həllini sonraya saxlayır. Sonra həll edərəm deyir. Bunu etməklə bu xətalardan biridir. Sən hər dəfə sonraya saxlayırsan, sonra həll edərəm, üstündən keçirsən, sonra baxaram və s. dedikcə problemlər yığılır və sonra artıq nə baş verir? Partlayış baş verir. Daha böyük münaqişələrə səbəb olur. Ona görə bunu etməyin, bu xətanı etməyin. Əgər aranızda bir anlaşılmazlıq, bir problem yaranırsa da, çalışın qarşınızdakı insanla bununla bağlı danışın, problemin həlli üçün birlikdə qərar verin və həll yolunu tapıb birlikdə bunu çözməyə çalışın. İkincisi, bəzən olur ki, insanlar münasibətə başlayanda özlərini başqa cür göstərirlər. Hər bir insan elədir də, yəni, təzə münasibətə başlayan insanlar həmişə daha yaxşı özünü göstərməyə çalışır, özündə olan müsbətləri ən çox ortaya qoyur. Müəyyən zaman keçəndən sonra isə siz onun başqa cəhətlərini görə bilirsiniz. Və belə olanda siz deyirsiniz ki, o başqa biri oldu. Başqa biri oldu demək, bu da əslində düşüncə xətasıdır ki, yəni sən deyirsən ki, başqa biri oldu, əvvəl belə idi, indi isə başqa cür oldu. Yadınızda saxlayın ki, ümumiyyətlə, insanlar heç vaxt eyni şəkildə qala bilməzlər. Biz hər zaman dəyişirik. Münasibətimiz dəyişir, davranışımız dəyişir, hər şeyə olan baxışlarımız dəyişir, birlikdə yol gedəndə getdiyimiz yolların istiqaməti dəyişir və sənin münasibətə başladığın insan da hər zaman eyni qalmır. Təbii ki, durumdan asılı olaraq sən onun başqa tərəflərini də görəcəksən. Və ona görə də bax həmin insana, gör o hansı durum zamanı necə olur, hansı məsələdə necə yanaşır və onların hər birinə bax,
Və bu münasibətdə olduğun insan səninlə eyni düşüncədə, eyni fikirdədirsə də, sən onunla o yola davam et. Yox, görürsən ki, sənin düşüncələrinə uyğun gəlmir, sənin fikirlərinə uyğun gəlmir, artıq seçim et. Mən bununla birlikdə bu yolu, bu halıyla getməyə hazırammı? Onda olan bu xüsusiyyətləri də qəbul etməyə hazırammı? Yoxsa yox. Gördün ki, yox, o sənin istədiyin kimi bir insan deyil, bunu davam etdirməklə hər şeyin daha da çətinləşməsinə bu gətirib çıxara bilər. Sonra üçüncüsü, münasibətimiz keçmişdəki kimi deyil, əvvəlki kimi deyil. Elə bu da bu ikinci xətanın bir növüdür əslində. Yəni dediyim kimi, insan bəzən olur ki, münasibətə başlayır, münasibətin mərhələləri var da. Sən təzə başlayanda, məsəl üçün təzə sevgili dövrünə başlayanda bir-birinə qarşı daha çox diqqət göstərirsən, daha çox hər şey ilə maraqlanırsan, daha çox hər şeyini önəmsəyirsən. Müəyyən vaxt keçəndən sonra, artıq sən onu daha yaxşı tanıdıqdan sonra elə şeylər var ki, onlarla bağlı müəyyən qədər az fikir soruşursan və yaxud da müəyyən qədər az fikir bildirirsən. Və onda qarşıdakı insan deyir ki, bizim münasibətimiz əvvəlki kimi deyil. Əvvəl daha çox hər şeyimi maraqlanırdı, hər şeyimi soruşurdu, indi isə daha az soruşur. Çünki artıq o səni müəyyən qədər tanıyır və sən də ona qarşı eyni qalmırsan. Ümumiyyətlə, münasibət hər zaman eyni ola bilməz. Bu mümkün olan bir şey deyil. Münasibətdə davalar da olur istər-istəməz, fikir ayrılıqlar da olur istər-istəməz. Məsələ nədədir? Məsələ o münaqişələrimi, o fikir ayrılıqlarımı sonda bir nəticəyə gətirməyə bacarırıqmı? Əgər bunlar varsa, demək bizim münasibətimiz düzgün münasibətdir. Yox, əgər görürük ki, daim aramızda ayrı fikirlilik var, daim aramızda başqa fikir yürütməklər var, bizim dediyimiz qabağımızdakına xoş getmir, onun dediyi bizə xoş getmir, demək ki, bu münasibət bizə uyğun münasibət deyil, bunun da fərqində olmaq önəmlidir və belə münasibəti davam etdirməklə özümüzə ziyan vurmuş oluruq. Bu da əslində bir xəta sayılır. Sonra, bəzən olur insan biri ilə münasibətə girəndə, elə bilir ki, elə onun münasibəti elə ancaq ikisinə aiddir. Bu da bir xətadır. Sən bir insanla münasibət qurursansa da, bu sizin yalnız ikinizə aid bir şey deyil. Münasibət qurduğun insanın həm ailəsi ilə, həm qohumları ilə, həm tanışları ilə, həm onun keçmişi ilə, həm onun gələcəyi ilə sən artıq münasibət qurmuş olursan. Dolayı şəkildə. Yəni, bu insanı bayaq da demək ki, yaxşı tanımaq. Sən əgər münasibət qurduğun insanla davamlı şəkildə münasibətini irəlilətmək istəyirsənsə və onunla birgə yolunu getmək istəyirsənsə də, onun valideynləri ilə münasibətinə baxa bilərsən, valideynlərini tanımağa çalışa bilərsən, dostları, ətrafı kimlə oturub durur, nə ilə məşğuldur, keçmişində nələr baş verib, gələcək hədəfləri nələrdir. Çünki tutalım ki, sən biri ilə sevgili olursan və gələcəkdə sən onunla ailə quracaqsan. Və ailə qurduqdan sonra bunların hamısı sizin ailə münasibətinizin bir tərkib hissəsinə daxil olacaq. Onun valideynləri ilə sən daim təmasda olacaqsan, onun dostları, rəfiqələri, yaxınları varsa da, onlar onun həyatında olacaqsa, demək sənin də həyatında olacaq, sən onun o dostları ilə, o rəfiqələri ilə münasibətini qəbul edirsənmi? Bunu bilməlisən əvvəlcədən, qəbul etmirsənsə də əvvəl qəbul edirəm deyib sonra qəbul etməyəndə bu düzgün alınmayacaq. Onun valideynləri ilə münasibətini düzgün şəkildə qurmağı bacarmalısan. Onun keçmişində nələr olubsa bunları onda biləndən sonra artıq bunların qəbullanmağı bacarmalısan ki, hə, məsəl üçün, hər hansı bir qızdır, keçmişdə sevdiyi bir insan olub, amma bu keçmişdə baş veribdir. Bu sənə bunu danışırsa da, sən sonra bunu onun başına qalxmamalısın. Və yaxud da oğlandı, həyatında kimsə olub bitib, indi onun həyatında yalnız sən varsan. Bu onun keçmişində olubdur. Və sən bunların hamısını bilməlisən, ümumiyyətlə, münasibətdə olan insanlar bunların hamısını, əgər ciddi münasibətə başlayırsansə və istəyirsən ki, münasibətin yaxşı olsun, bunların hamısını bilməlisən və qəbullanmalısın, qəbul etməlisən ki, bax, bunda bu var, bu var. Və gələcək hədəflər, yəni bu nələr istəyir, tutan biri deyir ki, ailə qurmaq istəyirlər, oğlan qıza deyir ki, mən icazə vermirəm, sən işləməyəcəksən. Amma qız da deyir ki, mən işləmək istəyirəm. Bu, sənin münasibətinin bir hissəsidir. Yəni, münasibət yalnız sənlə onun arasında deyil. Münasibət bütün bunları əhatə edir və sən bütün bunların hər birini bilməlisən və bunların hər birini
o insanla birlikdə qəbul etməyi bacaracaqsansa da bu münasibətə çıxa bilərsən. Yox, əgər bunları qəbul etmirsənsə, artıq sən bu xətanı yenidə etmiş olursan. Bunu da diqqətə alın. Yəni, maraqlarınız, ətrafda olan onun tanışları, qohumları, hədəfləri, keçmişi, gələcəyi, indiki durumu, hər birini sən qəbul edirsənsə və onlarla birlikdə sən bu insanı öz həyatında görməyə razısansa da münasibətini davam etdir. Yox, əvvəl razıyam deyə sonra başqa fikir deyəcəksənsə də yenə də münaqişələr olacaq, problemlər olacaq. Bu da münasibətinizin doğru şəkildə getməyinə mane olacaqdır. Sonra gözləntilər. Gözləntilər daima üzər. Bu da bir xətadır. Yəni necə? Ümumiyyətlə insanlar tək münasibətlərdə yox, hər zaman çox gözləntidə olurlar. Yəni, özlərinə uyğun qarşı tərəfdə nə isə gözləyirlər. Amma hər kəsin özünə uyğun potensialı var. Hər kəsin edə biləcəkləri və edə bilməyəcəkləri var. Hər kəsin bir xarakteri var. Və sən tutalım ki, nə isə edə bilirsən, amma qarşı tərəf bunu edə bilmir. Və sən deyirsən ki, o niyə mənə bunu belə etmədi? O niyə mənim istədiyim ki, mənə bunu davranmadı? Və hər dəfə gözləntidə olursan və o insan da sənin istədiyin kimi sənə davranmasa da bu daim səni üzür, xəyal qırıqlığına salır və beləliklə də münasibət daha da çətinləşir. Yəni, gözləntidə olmaq yerinə qarşındakı münasibətdə olduğun insanı daha yaxşı tanısan və onun xüsusiyyətlərini bilərəkdən buna uyğun ona gözləntilərin olsa, artıq sən çətinlik yaşamazsın. Ki, hə, bunun xasiyyəti budur, bunun bu bacarıqları var, məsələn, bunun maddi vəziyyəti budur, bu mənim üçün bunu edə bilər, bunu edə bilməz. Bəzən baxırlar insanlar, müqayisə edirlər, filan kəsin sevgilisi bunu elədi, mənim sevgilim bunu etmədi. Sən onu yaxşı tanısın, sən biləcəksin ki, bu bunu edə bilər, bunu edə bilməz. Misal üçün, filan kəsin sevgilisi çox romantikdir, ona güllər verir, filan şeylər verir, amma mənim sevgilim elə deyil. Hər kəsin dediyim kimi bir xarakteri var və sən biri ilə münasibədə başlayırsansa da onun xüsusiyyətlərini tanıyanda bilirsən ki, bax, bunda bu xüsusiyyətlər yoxdur. Misal üçün, deyir ki, filan kəs danışıb güləndi, deyib güləndi, filan kəs, amma sənin sevgilin sakitdir, danışıb gülməyi sevmir. Əgər sən ona münasibətə başlayıbsansa da, demək, onun olduğu kimi qəbul edib bu şəkildə onunla bu münasibətə başlamışsan. Və indi başqasında deyib gülənlik görürsənsə də, onu öz münasibətdə olduğun insanla müqayisə edib onda olduğuna bundan gözləyirsənsə də, o gözləntin qarşılanmayacaq. Çünki artıq bu belədir. Bunun xarakteri budur. Yəni, ona görə də yaxşı tanımaq həqiqətən də çox önəmlidir ki, gözləntilərimiz həddindən artıq olmasın və real olsun gözləntilərimiz. Real olmayanda bu xətadır. Sonra, bəzən insanlar deyirlər ki, münasibətdə olduğum insan məni mənim qədər sevmir. Məni mənim kimi sevmir. Bu da bir xətadır. Yəni, hər insanın sevimə şəkli fərqlidir. Misal üçün, adam var ki, gedir gəlir deyir ki, səni sevirəm. Şəxsən, mən eləyəm, misal üçün. Xoşum gəlir sevgimi ifadə eləməkdir. Övladlarıma da deyirəm, sevdiyim insanlara, bacıma, qardaşıma, həyat yoldaşıma bu sözü deməyi sevirəm. Adam da var ki, deyir ki, mən davranışımla göstərirəm. Sevirəm sözünü hər saat deməyi xoşlamıram, məsəl üçün. Onun sevmə şəkli odur. O, hər saat sevirəm deməyi xoşlamır. Sən özün necə sevirsənsə də, sevgini necə göstərsənsə də, qarşı tərəfə də fikirləşmə ki, o da sənin kimi etməlidir. Əgər sənin kimi göstərmirsə də, deməli, səni sevmir düşüncəsi bir xətadır. Yəni, bunu etmə. Sonra, həddindən artıq mənimsəmək, mənimdir demək, həddindən artıq sahiblənmək. Bu da münasibətlərdə olan xətalardan biridir. Yəni, insanlar nə edirlər? Xüsusilə oğlanlar bunu edir, amma bəzi qızlar da bunu edirlər. Tutalım ki, qoymurlar ki, onun bir özünün şəxsi maraqları olsun, özünün bir şəxsi etməli nələr isə olsun. Ancaq məndən harasa gedə bilərsən, ancaq mən dediyimi etməlisən, ancaq mənim istədiyim şeyləri eləməlisən, mən dediyim kimi geyinməlisən və s. sahiblərsən ki, sanki bu sənin əşyandır və sən bunu istədiyin kimi idarə eləyə bilərsən. Və sonda özünün onun duyğuları, özünün düşüncələri, özünün həyat tərzi, bunlar nə olacaqdır? Bu zaman
yenə də arada problemlər yaranır. Ən önəmlisi başdan bəri dediyim nədir? İnsanları olduğu kimi qəbul etməyə bacarmaq. Sən münasibətə başlayanda həmin insanı əvvəl yaxşı tanı və bil, bunların onda olan hansı xüsusiyyətlər, sənin qəbul edəcəyin xüsusiyyətlərdir, hansılar qəbul etməyəcəyindir. Sən qəbul edəcəklərin çoxdursa və bununla sən onunla birgə bu yolu getmək istəyirsənsə də, bu yola get. Yox, görürsən ki, yox, onda olan bu şeylər sənə uyğun deyil. O zaman onu da özünü də incitmə. İnsanların şəxsi alanları olmalıdır. Həddindən artıq sahiblənən insanlar o insana şəxsi alan qoymur. Qadınlarda da bəzən olur ki, məsəl üçün, dostları ilə gedib görüşməsin, oturmasın və yaxud da oğlanlar deyirlər ki, rəfiqələrinlə görüşmə, mən varam da, sənə başqası nəyə lazımdır. Onu deyən oğlanlar çox zaman olur ki, özləri gedirlər, dostları ilə yeyirlər, içirlər, qadını da qoyurlar evdə. Sən ancaq mənlə gedə bilərsən harasa və s. Bu da qadının özündən küsməyinə gətirib çıxardır və problemlərin də artmağına gətirib çıxardır. Yəni, şəxsi sahəsinin olmağına icazə verin, şəxsi marağının olmasına icazə verin, həddindən artıq sahiblənmək yerinə qoruyun. Qorumaq olar, bu yaxşıdır. Amma özün istədiyin kimi idarə etmək, bu doğru deyil. Sonra, münasibətlərdə olan xətalardan biri isə, sən təzə münasibətdə başlayanda elə bilirsən ki, hər şey əla olacaqdır. Və hər zaman sən onunla xoşbəxt olacaqsan, hər zaman sən onunla özünü yaxşı hiss edəcəksən. Bu doğru deyil əslində. Münasibətlərdə hər zaman insan özünü xoşbəxt hiss edə bilməz. Necə ki, ümumiyyətlə, heç münasibətən olmayan biri də hər zaman özünü xoşbəxt hiss edə bilməz. İnsan yaşadığı müddətcə fərqli duyğular onda olur. Xoşbəxtlik kimi qorxu duyğusu, qorxu hissi ola bilər, hirs, qəzəb ola bilər və yaxud da nədənsə üzülmək ola bilər. Bəli. Tamam. Sonda problem olduğu üçün sizin sözünüzdə səhvsiniz. Yəni, atarım. Yəni, hər zaman özümüzü xoşbəxt hiss etməyəcək. Münasibətlərdə də hər zaman özümüzü xoşbəxt hiss etməyəcək. Qorxu duyğumuz da olacaq, qəzəblənməyimiz də olacaq, üzülməyimiz də olacaq. Və bu duyğular, əslində bəzən deyirlər negativ duyğular, bunları şərti negativ deyirlər. Bu duyğular əslində münasibətə lazım olan duyğulardır. Qorxu hissi bizim önləm almağımıza gətirib çıxardır, bir şeyə qarşı daha diqqətli olmağımıza gətirib çıxardır. Üzülmək bizim öz duyğularımızı biruzə verməyimizi göstərir. Əsəbləşmək bizim reaksiya verməyimizi göstərir. Yəni, bunlar münasibətdə olmalıdır. Hər zaman xoşbəxt olacağım deyə bir şey yoxdur. Əsas məsələ bu duyğuları yaşayanda belə birlikdə anlaşaraq bu duyğuların nədən qaynaqlandığını tapmaq, problem yaranırsa o problemin həllini tapmaq, həmin o duyğuların da xoşbəxtliyə doğru getməyini gətirib çıxara bilər. Yəni, heç nədə monotonluq insana xoş olmur. Hər bir şey insan üçün də əslində. Sonra, bəzən insanlar deyirlər ki, qarşımdakı münasibətdə olduğum insan məni anlamır. Və anlamır deyirlər, amma özünü qarşısındakına düzgün şəkildə ifadə etmir. Bəzən gözləyir ki, sən ona demədən o sənin nə istədiyini bilsin. Amma belə olmur axı. Sən gərək qarşıdakı insana nə istədiyini anladasan, öz duyğularını anladasan, ondan olan gözləntini ona bildirəsən. O da bilsin ki, sən nə istəyirsən. Misal üçün, indi ola bilər ki, tutalım ki, sizin sevgilisiniz və yaxud da evlisiniz, tanışlıq il dönümünüzdür, evlilik il dönümünüzdür. İndi ola bilər də qarşıdakı insan bunu unudubdur. Unudubdursa da sən ona xatırlat, sən ona ifadə elə ki, hə, sabah bizim tutalım evlilik il dönümümüzdür. Sən ondan istəyə bilərsən ki, istəyirəm səninlə birlikdə bir gözəl bir gün keçirək, romantik bir gün keçirək. Amma bəzən onlar insanlar nə edirlər? Öz istəklərini bildirmirlər və gözləyirlər ki, indi o mənim üçün nəsə edəcək və qarşı tərəfdə unuda bilər, indi ola bilər də işdir və s. Və heç nə etməyəndə üzüntüyə bu gəlir səbəb olur. Və belə olanda da deyir ki, o heç məni sevmir, o heç məni anlamır, mənim düşüncələrimi önəmsəmir və s. Və s. Və yaxud da hansısa bir fikir bildirirsən, əslində demək istədiyin başqa şeydir, üstü örtülü ona hansısa söz vurursan, deyirsən məni anlasın. Sən o nə bilsin ki, sən bu sözü ona deməklə ondan nəyi nəzərdə tutursan. Və belə olanda da yenə də o məni anlamadı, o məni başa düşmədi və s. Kimi xətalara qapılmaq olar.
Və son olaraq münasibətlərdə bu çox təhlükəli bir durumdur. Nə zaman bu durum baş verir? Əgər sən münasibətindən məmnun olmursansa da, qarşı tərəfdə daha çox səhvlər görürsənsə, daha çox problemlər görürsənsə və bu münasibət sənə özünü xoşbəxt hiss etdirmirsə də, sən başlayırsan neynəməyə? Onu başqaları ilə müqayisə etməyə. Ondan yaxşısını, ya ondan yaxşısının varlığını düşünməyə. Və bu çox təhlükəli durumdur. Yəni, ondan daha yaxşısı varmı görəsən? Bunu düşünmək. Bu, ən pis xətalardan biridir. Demək ki, sən artıq qarşı tərəfi sevmirsən. Demək ki, qarşı tərəfin münasibətində sən ona qarşı dürüst olmursan. Hətta bunun sonu xəyanətə belə gətirib çıxardır. Yadınızda saxlayın. Əgər sən bir insanı seçirsənsə, onunla münasibətdə olursansa da, başqaları yoxdur deyə sən onunla münasibətə girmirsən. Onu bəyəndiyin üçün, onu özünə uyğun gördüyün üçün, onu sevdiyin üçün sən onu özünlə münasibətə layiq görürsən. Yəni, heç kəs yoxdur deyə mən elə bunu seçdim deyə bir şey yoxdur. Hansısa onun cəhətləri, xüsusiyyətləri sənin xoşuna gəlir ki, sən onunla bu münasibətə başlayırsan və bu münasibətdə mənfilər də, müsbətlər də qəbul edərək bir yola çıxırsan. Amma yox, ondan yaxşısı da görəsən varmı düşüncəsi beyninə gəlirsə, artıq bu münasibətdə parçalanmalar ola bilər, münasibətlərdə hər şey yenə də çuxura gedə bilər. Bu düşüncədə də olmaq çox böyük xətalardır və belə olanda da münasibət pozula bilər. Çox danışmaq olar. Zoom-un vaxtı burada bitdiyinə görə artıq mövzunu da mən burada yekunlaşdırıram. Burada sizin suallarınıza baxacağım. Növbəti Zoom açanda bir də orada coaching sizə suallar verəcəm ki, münasibətinizlə bağlı. Baxın, görün sizin münasibətlərinizdə nə var, nə yoxdur. Ümid edirəm ki, burada danışdıqlarım sizin üçün faydalı oldu. Öz münasibətlərinizlə bunları qarşılaşdırdınız və hansı xətaları etdiyinizi aydınlaşdıra bildiniz. Sualınız, fikriniz varsa yaza bilərsiniz. Mən indi burada sizin yazdıqlarınıza baxım. Görüm nələr yazmışsınız. Və indi danışıqlarımla bağlı da düşüncələriniz, suallarınız varsa verin. Bir dəqiqəmiz qalıbdır. Növbəti Zoom-da biz müzakirə edərik. Baxaq, görək burada nələr var. Bu sualları zəhmət olmasa skrin edə bilirsiniz. Mətanət xanım skrin edin. Növbəti Zoom-da siz mənə verərsiniz, əgər mümkün olsa. Mən kompüter anam deyə birdən oxuya bilmərəm. Bir dəqiqəmiz qalıbdır. Aha. Baxaq, kişi əsəbləşibsə, xanım susmalıdır və dinləməlidir. Kişi danışıb susacaq və sakitləşəcək, sonra öz sözünü sakit halda deyə bilərsən. Hər zaman bu belə olmur əslində. Bəzən olur, bəzən olmur. Bizim birinci zoomumuz bitdi. İndi biz növbəti zoomu açacaq. Bundan sonra ikinci hissəyə davam edəcək. Birinci hissəni bağlayıram. Növbəti hissədə görüşənədək.